Bugünkü vaxtımızı yalnız fiziki qüsuru olan insanlara həsr edirik. Bugün onların həyat tərzindən danışırıq. Əlilliyi olan gənclər cəmiyyətə çıxmadıqca onları görmək də çətinləşir, onları çıxarmaq da çətinləşir. Biz özümüz hər birimiz çox individualıq, hər birimiz. Heç kim deyə bilməz ki, bir insan o biri kimidir. Düzdürmü? Hər bir kəs, əgər biz öz individuallığımızı qəbul edə biliriksə, qəbul edəyiriksə, necə biz deyə bilərik ki, digər insan bizdən deyil və bizi ilə olmasın? Fiziki qüsurlu. Bu ifadə anadan gəlmə, yaxud sonradan hər hansı faciə nəticəsində qazanılır. Onlar fiziki hərəkətlərini kimlərinsə köməkliyi ilə edir. Daim ətrafdakılara ehtiyac duyur. Bəzən də öz vəziyyətlərindən utanç hissi duyur. Hər halda onların utanç hissi duymasına səbəb biz insanlarıq. Maraqlısı odur ki, Azərbaycana kənardan gələn insan elə başa düşür ki, Azərbaycanda əlilliyi olan insan yoxdur. Yəni, belə deyək də, əslində ilk təsvir budur ki, bəli, Azərbaycanda çöldə bayırda gəzəndə əlilliyi insan olan görmürsən. İstəyir nə gənci, nə qozasını. Bu o demək deyil ki, bizdə əlilliyi olan insanların problemi yoxdur. Sadəcə bu o deməkdir ki, bizdə əlilliyi olan insanlar sadəcə evdən çölə çıxa bilmirlər. Son illərdə bu, nəsə, bu autizmin probleminin artması, autizm sindromu, çoxalması, Down sindromunun əqli qüsurları. Bunun müxtəlif səbəbləri var. Ekologiyadır, bəzi qidaların, düzgün tərkibli qidaların qəbul olunmasıdır, çox yüklənmədir, kompüter və s. Yəni, çoxlu səbəbləri var ki, bəzi problemlər çoxalıbdır. Amit Həsanov qrafika mütəxəssisidir. Bir vaxtlar hər kəs kimi yeriyə, kimsəyə möhtac olmadan işlərini görə bilirdi. 4 il öncə avtomobil qəzasında sağlamlığını itirdi. Bugün o öz yaşıdlarının bir çoxundan fərqli olaraq işləyir, öz sevdiyi işi davam etdirir, ən azı şükür etməyi bacarır, həmişə gülür, həyata pozitiv yanaşmağı bacarır. Onun üçün bu böyük bir itki deyil əslində, hər halda özü belə deyir. Avtomobil qəzası keçirdim. Ondan sonra, yəni bel fəqərəsində sınıq olduğuna görə, yəni yerimə məhdudiyyəti oldu. Mən artıq bu 4 il ərzində, yəni bu həyata alışmışam. Yəni ki, düşdüyüm vəziyyətdə biz necədir? Yəni bu vəziyyət elədir ki, düşdüm artıq özümə bir qərar qoydum qarşıma. Bu həyat mənə yazılıb, mən bu həyata alışmalıyım. Cəmiyyətə çıxanda, yəni millət arasında çıxanda sözün düzü biraz belə baxışlar var, biraz belə indi kimisə baxır deyir ki, ay yazıq niyə bu günə düşüb, kimisə baxır deyir ki, heyf buna, kim hərə bir düşüncə ilə baxır, amma o baxışları mən istər-istəməz əlil arabasında gedəndə hiss elədiyimə görə məndə bir balaca, belə deyək də, özümə və öz ürəyimdə, qəlbimdə belə bir, necə deyərlər onu, belə sıxıntı da yaşayıram. Yəni, bu insanlar niyə belə baxır? Amma o baxışları öz aləmimdə özümdən kənarlaşdırmışam. Yəni ki, demişəm ki, artıq mənə olan yazı budur və bu yazıya mən şükür eləməliyəm. Yəni, hər anıma şükür eləyirəm. Yəni, mənim düşdüyüm haldan daha betər halları görürəm. Mən özümə ayaq üstə olan, gəzmiş, mən belə normal həyat sürənlərə baxmıram. Mən baxıram o insanlara ki, mənim halımdan daha betərindir. Mən onların halına baxanda özümdə daha da böyük qüvvə topluyorum. Avropa ölkələrində, belə deyək, əlillərin belə vəziyyətdə olanlara qayğı var, elə deyilmi? Azərbaycanda da artıq bu qayğı özünü bir üzə verir. Bu qayğı olmasaydı, mənim sənətim var. Mən o sənətimi təkmilləşdirə bilməzdim. Məsəl üçün, mən bir öz sahəmdə iş tapa bilməzdim, öz sahəmdə işləyə bilməzdim. Demək ki, Azərbaycanda bu neçə illər ərzində böyük inkişaf getdiyi üçün də hətta mənim kimi olan insanlar da öz sənətinə uyğun işlərdə işləyə bilər. Biz həmişə arzu etdiyimiz həyatı yaşamırıq. Həyat hər kəsə bir oyun oynayır bəzən. Bir vaxt hər kəs kimi normal həyatımız olur. Elə nə vaxtsa həyatın bizə oynadığı oyunun nəticəsində hər şey alt-üst olur. Məcbur olursan başqa həyatı yaşamağa. Bu sənin istəyindən asılı olmur. İstəsən də, istəməsən də başqa həyat yaşayırsan. Dediklərin fiziki qüsurlu olan əlil arabasına möhtac qalan insanlaradır. Nəyin harada başlayıb bitdiyini bilmirsən. Gözünü yumub açıb özünü əlil arabasında gördükdə ya həyat sənin üçün bitir, cəmiyyətdən təcrid olub özünü evə qapıyırsan, yaxud həyatını yenidən qurmağa məcbur olursan.
Əgər özünü evə qapadınsa, o zaman hər şey sənin fiziki qüsurunun olduğundan ağır olacaq. Əksinə, özündə cəsarət tapıb yeni həyata başlasan, əvvəlkindən daha uğurlu həyat əldə edəcəksən. Seçim sənindir. Bugün hər 100 nəfərdən biri fiziki qüsurludur. Ümumilikdə Azərbaycanda hal-hazırda 410 minə yaxın əlilliyi olan insan var. Dünyada isə bu rəqəm dünya əhalisinin hardasa 10-15%-ni təşkil edir. Yəni ki, bu hardasa 700 milyon, 800 milyona yaxın belə deyək, rəqəmdir. Azərbaycanda isə bu təşkil edir 4,5%-5%. Sumqayıtda yerləşən bu Uşaq İnkişaf Mərkəzi 2001-ci ildən mobil xidmət kimi Sumqayıtda fəaliyyətə başlayıbdır öz komandası ilə, ilkin komanda ilə. Evlərə səfərlər olub, evlərə səfərlərdə mobil xidmətlər valideynləri bu reabilitasiya, yeni reabilitasiya üsullarından tanış ediblər. Bu əlil uşaqların artıq cəmiyyətə inteqrasiyasına, necə bunları cəmiyyətə inteqrasiya eləmək olar, necə işləmək olarla yeni metodikalarla onlar tanış ediblər ki, valideynlər mariflənsinlər bu sahədə, marifləndirmə işi aparıblar. 2002-ci ildən bu UJ artıq mərkəz kimi fəaliyyət göstərməyə başlayıbdır. Valideynlər mərkəzə cəlb olunublar ki, bu uşaqlar artıq evlərindən çıxsınlar. Artıq 2 ildir Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən maliyyələşir. Biz bu kimi insanlara hər yerdə rast gələ bilirik. Biri anadan olandan, biri hansısa bir faciə nəticəsində bu kimi hadisə ilə üzləşir. Ölkədə çox sayda əlil insanlar var. Onlar hər tərəfli qayğı və diqqətə möhtac olan insanlardır. Azərbaycanda ümumiyyətlə əlilliklə bağlı, vəziyyətlə bağlı nə demək olar? Azərbaycan əlilliyi olan insanların hüquqları haqqında konvensiya var. 2006-cı ildə BMT tərəfindən qəbul olunmuş konvensiyadır. Azərbaycan 2009-cu ildə bu konvensiyanı ratifikasiya edib və bu deməkdir ki, yəni bu konvensiyadan irəli gələn əlilliklə bağlı bütün nə öhdəliklər var, onların hamısını yerinə yetirməlidir. Və Azərbaycan hökuməti artıq konvensiyanın icraatı ilə bağlı 2011-ci ildə artıq ilkin hesabatını göndərib BMT-yə. Konvensiyada vurğulanır hansı maddələr var, mən o haqda biraz qısa danışmaq istəyərdim. Orada var əlilliyi olan insanların təhsil məsələsi. Əlilliyi olan insanların, belə deyək də, əmək bazarına çıxışı məsələsi, əlilliyi olan insanların icmada sərbəst yaşaması məsələsi, onların abilitasiyası, reabilitasiyası məsələsi. Bütün bu məsələlər o konvensiyada əks olunur və orada konkret belə deyək də, ölkələr üzərinə öhdəliklər qoyulur ki, siz əlilliyi olan insanların belə deyək də, bütün hüquq və azadlıqlarını bərpa etmək üçün bu istiqamətdə fəaliyyətlər, addımlar atmalısınız. İstər uşaq, istər bəlli bir yaşda olan insan olsun, onların arzuları yalnız birdir, ətrafdakılardan diqqət. Əslində, onlar da bizim kimi insanlardır. İnsanda olan fiziki fərqlilik heç də onun bizdən fərqli olduğuna dəlalət eləmir. Biz fiziki qüsuru olan bir çox müğənni, rəssam, istedadlı insan tanıyırıq. Bir də biz fiziki qüsuru olub cinayətkar adı qazanan, öz məqsədinə heç bir halda çata bilməyən, təhsilsiz, insani keyfiyyətlərdən uzaq insanlar da tanıyırıq. Demək, burdan belə bir nəticə ortaya çıxır ki, insan heç bir halda öz fiziki problemlərinə görə qüsurlu sayılmır. İlk növbədə ən böyük problem əlilliyi olan insanların işləməməyi ilə bağlıdır. Ümumiyyətlə, peşə olmayandan sonra, insan müəyyən bir bacarıq əldə eləməyəndən sonra onun hər hansı bir yerdə işləməyi də çətindir. Məsələn, bizdə insanlar olur, əlilliyi olan gənclər olur, müraciət edirlər ki, əlindən, məsələn, kompüter düzəltmək bacarığı var və biz onu asanlıqla işlə təmin edə bilirik. Yəni, istiqamətləndiririk müəyyən əlimizdə olan, bizlə əlaqədə olan dostlara, onlar o işləri qəbul edirlər. Yəni, əlillik işləməyə mane olamaz. Sadəcə, əlilliyi olan insanları o qədər qapatmışıq ki, biz evdən kənara buraxmamışıq ki, onlara bacarıq verməmişik. Əlilliyi olan insan, yaxşı mən motorist tanıyıram, hansı ki, bir, məsələn, ayağında problem var, amma əlləri işləyir və çox yaxşı motoristdir. Əlilliyi olan, məsələn, yaxşı kompüter işlər, əlilliyi olan yaxşı bərbər var. Əlilliyi ümumiyyətlə olan insanların hər bir sahədə, istənilən sahədə, belə deyək də, bacarıq əldə etmək imkanı varsa. Hər kəsin özünün individual bacarıq, elə autistlər var ki, misal üçün, elə autist uşaqlar var ki, sizdən də məndən də riyaziyyatı, rəsmi, musiqini daha yaxşı bilir. Biz onları necə təcrid edə bilərik? Down sindromlu uşaqlar,
Mən hesab edirəm ki, Down sindromu uşaqlarda o mülayim, o insansevərlik, o xoş məramlılıq, xoş niyyətlilik olan hissi hər bir tipik insanda olmalıdır. Hansı ki, bizim əksəriyyətimizdə o yoxdur. Başqa ölkələrdən fərqli olaraq, ölkəmizdə qüsurlu insanlar utanç hissi duyur. Evə qapanır, təhsil almır, cəmiyyətə qaynayıb qarışmır. Nə vaxtsa parklarda, əyləncə mərkəzlərində, istirahət zonalarında fiziki qüsurlu insanlara rast gəlmisinizmi? Bəlkə də gəlmisiniz, lakin bu çox azlıq təşkil edir. İstər ailədə uşaqlıqdan artıq əlilliyi olan uşaq diqqətdən kənarda qalır. Böyük vaxtlarda əlilliyi olan uşaqları internat evlərinə yerləşdirirlər. Əgər internat evlərinə yerləşdirilmirsə, bu ailədə qayğıdan kənarda qalır əlilliyi olan uşaq və bu istər-istəməz uşaqlıqdan artıq özünə inam, özünə etibar azalır əlilliyi olan insanda və həyatda heç bir məqsədi, məramı, yəni irəliyə doğru getmək, məşğulluq əldə etmək, işləmək, evdən çıxmaq kimi istəkləri də olmur. Çünki o motivləri valideynlər onlarda uşaqlıqdan yaratmırlar. Bildiyimiz kimi əlilliyi uşaqların valideynləri onları həmişə evlərində qapalı saxlayırlar əvvəllər. Onları istəmirdilər ki, cəmiyyət görsün, nəsə onlardan çəkinirdilərmi, ya bilmirdilər onları hara aparsınlar, neyləsinlər onları. Bu agitasiyanın nəticəsində Sumqayıtda yerləşən bu əlilliyi uşaqların valideynləri artıq maariflənəndən sonra yavaş-yavaş mərkəzlərə axın başladı. Hal-hazırda 12 ildir ki, bu fəaliyyət göstərir mərkəzimiz. Fiziki qüsurlu olan insanlar bir çox sahələrdə peşəkar olur. Bir çoxlarımızın görə bilmədiyi işləri çox asanlıqla həll edir. Bəzən fiziki qüsurlu olan insanlarımızın da problemlərini görürük. Restoranlarda, avtobusların çoxunda, əlil arabası üçün yerin, fiziki qüsurlu insanların rahatlığı üçün şəraitin olmaması. Bu bizi çox üzür. Ən azı bu kimi məsələlərə görədir ki, əlilliyi olan insanların cəmiyyətdən təcrid olunması baş verir. Qayğı ehtiyacı olan uşaqların bilirik ki, 5 sahədə ehtiyacı var qayğıya. Bu, psixoloji, sosial özünə xidmət bacarıqları, nitq inkişafı sahəsində, əqli inkişaf sahəsində, bir də fiziki inkişaf sahəsində. Uşaq mərkəzə gəlir, qiymətləndirilir, hansı problemləri varsa aşkara çıxır və lazım mütəxəssislərə yönləndirilir və inkişaf üzrə işləndir. Ümumiyyətlə, Azərbaycanda əsas əlilliklə bağlı siyasəti formalaşdıran daha çox Əmək və Sosial Müdafiəsi Nazirliyidir və Əmək və Sosial Müdafiəsi Nazirliyini daha çox biz bu istiqamətdə fəaliyyət həyata keçirən daha progressiv və mütərəqqi nazirlik kimi göstərmək mümkündür. Çünki ən azından 2012-ci ildən bu nazirlik müxtəlif qeyri-hökumət təşkilatlarınla, yəni vətəndaş cəmiyyətində fəaliyyət birlikdə müxtəlif layihələr həyata keçirir. Əlilliyi olan insanların belə deyildi, hansısa xidmətlərin yaradılması uğrunda müəyyən qədər bir mübarizə aparır, fəaliyyət göstərir. Bugün Azərbaycanda əlilliyi olan insanlara, həm sağlam imkanları məhdud uşaqlara, əlilliyi olan uşaqlara, həm də əlilliyi olan insanlara qruplar üzrə müavinətlər verilir. Bu, birinci, ikinci, üçüncü qruplar üzrə müavinətlərdir. Müavinətlərin, belə deyək də, əlilliyi olan insan, böyüklər üçün olan müavinətlər hal-hazırda mən tam dəqiqliklə deyə bilməyəcəm rəqəmləri, amma onu deyə bilərəm ki, 60-70 manatı keçmir, yəni ki, ayda 80 manatı müxtəlif. Belə deyək də, bölgələrdən asılı olaraq. Orada kvalifikasiyalar müxtəlifdir. Yəni, Qarabağ müharibəsi əlilləri ola bilər və ya Çernobılda hansı əlilliyi ola bilər. Ona görə rəqəmlər dəyişir. Amma böyük ölçüdə yəni, bu müavinətlər o insanların, əlilliyi olan insanların yaşayışını təmin edəcək rəqəmlər deyil. Lakin bugün sevindirici haldır ki, fiziki qüsurlu olan insanlar üçün müxtəlif qruplara görə müavinətlər verilir, əlil arabaları təşkil edilir, bəzi qurumlar tərəfindən problemləri dinlənilir, köməkliklər edilir. Bugün ölkədə fiziki qüsurlu insanların həyat şəraitini yaxşılaşdırmaq üçün müxtəlif tədbirlər görülür.
Bu yaxınlarda Azərbaycan Respublikasının Gənclər Fondu ilə bizim Sosial Psixoloji Tədqiqatlar Mərkəzimiz bir layihə birlikdə işləməyə başladı. Bu, region gəncləri arasında sağlamlıq imkanlara məhdud olan gənclərin sosial həyata inteqrasiyası idi. Amma necə inteqrasiyası idi? İlk dəfə olaraq Azərbaycanda biz özünə dəstək qrupları yaratmaq qərarına gəldik. Əlilliyi olan insanlar arasında, gənclər arasında, yəni yaşı 15-16-dan yuxarı ta 30-a qədər olan gənclər arasında özünə dəstək qrupları. Regionlar seçdik, yəni Cənubdan Biləsuvarı, Cəlilabadı, Lənkəran regionuna götürdük və orada olan 60 gənci əhatə edirik biz target qrupumuza, yəni hədəf ərazimiz bu ərazilərdir və hədəf insanlarımız 60 nəfər gənc arasında özünə dəstək qrupu yaratmaqdır. Özünə dəstək qrupu odur ki, əlilliyi olan insanlara özünə dəstək verə bilmələri üçün, gələcəkdə özləri özlərinə dəstək vermək üçün həm hüquqi biliklərini artıraq, həm psixoloji durumlarını yaxşılaşdıraq, həm sosiallaşması üçün lazım olacaq resurslardan istifadə etmək imkanlarını artıraq. Yəni bu bir Azərbaycan reallığı üçün yeni bir layihə idi, yeni bir ideya idi. Bu layihəni biz həyata keçirib bitirəndən sonra təbii ki, digər regionlarda da, Azərbaycanın digər regionlarında da bu layihəni həyata keçirməyə başlayacaq. Layihə öz-özlüyündə əlilliyi olan insanların birbaşa özlərinin iştirakı ilə, birbaşa öz təşəbbüsləri ilə bundan sonra belə deyək də, öz regionlarında, öz icmalarında özünə dəstək qrupları yaratmaqla bir sıra hüquqi sənəd məsələləri, məşğuliyyət məsələləri və bir sıra digər problemlərini həll etməyə imkan verir. 2013-cü ildən etibarən Əmək və Sosial Müdafiəsi Nazirliyi tərəfindən hardasa bir sıra əlillik sahəsində ixtisaslaşmış QHT-lərə qrantların ayrılmasını misal göstərmək olar. Burada bir sıra təşkilatlar müxtəlif layihələr üzrə qrantlar aldılar. Məsəl üçün bizim təmsil etdiyim Sosial Xidmətlər Təşəbbüsü Təşkilatı səyyar əlilliyi olan uşaqlara, 3-12 yaş uşaqlara səyyar reabilitasiya xidməti göstərir evlərdə. Sonra bir sıra başqa təşkilatlar var. Regionlarda icma əsaslı xidmətlər göstərir. Yəni icma əsaslı reabilitasiya mərkəzləri yaradırlar və uşaqlar ora gəlirlər, xidmət alırlar. Sonra bir sıra bəzi belə deyək də təşkilatlar var. 0-6 yaş uşaqların reabilitasiyası və rehabilitasiyası ilə məşğul olurlar və nazirlik bu qeyri-hökumət təşkilatlarını maliyyələşdirir. Neçə illər bundan qabaq daha vəziyyət yaxşıdır idi. İndi amma görürsünüz Paralimpiya Komitəsi işləyir, Paralimpiya işləyir. Bizim bu 50 çempionlarımız gedir xaricə çıxır. Yavaş-yavaş asta sürətlə belə deyək bu inkişaf edir. Tamam insanlar dəyişir. Əvvəllər valideynlər mərkəz uşağa gətirmək istəmirdilər ki, onu çölə çıxardacam, qonşular görəcək. İndi axın var, elə bir axın var ki, hər bir valideyn görür ki, artıq məsəl üçün qonşusunda, ya tanış, ya poliklinikalarda, onlar ən çox bu xəstəxanalarda və yaxud poliklinikalarda görüşürlər bir-birinə və görür ki, məsəl üçün belə bir reabilitasiya mərkəzlərinə getmiş uşaqda nə qədər inkişaf olur. Paralimpiya üzrə dünya çempionu Aynur xanımın qonağı olduq. Fiziki qüsurlu olmasına baxmayaraq hər bir işin öhdəsindən məharətlə gəlməyi bacaran bir çox uğurlar, diplomlar, medallar qazanan idmançımız öz həyat tərzi ilə bizi sadəcə heyran qoydu. Onun istedadını sözlə ifadə etmək mümkün deyil. Ona görə də onu sizə şərhsiz təqdim edirik. Anadan gəlmə fiziki qüsurlu oldum. Bir əlimdə, yəni ki, sağ əlimdə problem oldu. Və buna baxmayaraq, yəqin ki, uşaq vaxtı heç mən buna elə də fikir verməmişəm. Amma böyüdükcə, mənim 6 yaşım olanda istəməyiblər mən məktəbə gedim. Amma anamın təhdidindən və bir çoxlarının təhdidindən ki, o getməlidir, qız uşağıdır, oxumalıdır. Yəni ki, sağ əlidir, sağ əl, solaxay yaza bilmərəm, ya necəsə. Nəysə, birinci sinifə getdim və məktəbi qutardım. Anam çalışdı mənim üzərimdə ki, mən oxuyum. Və mən ikinci üstə verdim sənətlərimi. Malik Sad kollecinə daxil oldum və mən gəlib, düzdür, mənim üçün çətin idi Bakı şəhərinə, rayondan gəlmişdim Bakı şəhərində oxumaq, tələbəlçilik illəri və belə-belə mən sonra burada bir çox əlilləri gördüm, sonra mən bir neçə qeyri-hökumət təşkilatlarında işlədim, əlil cəmiyyətlərdə işlədim, hətta sədr müavinində işlədim, humanitar məsələlər üzrə bir də bitirdim, oxudum, çalışdım öz gücümə. Həmişə, bilirsiniz, belə insanlar həmişə pasiv olur, amma mən pasivliyi xoşlamamışam. Mən istəmişəm, harada nə var, sənəd, nəsə, maraqlı bir şeylər, özüm üçün öyrənim, dünya görüşümü artırım və belə də edirdim. Və alınırdı, həmişə də alınırdı, həmişə riskləri sevmişəm. Bilirsiniz, bəlkə də bacarmayacam, amma çalışmışam, eləyim, alınıb. Və bir çox ailələr var ki, belə uşaqları belə doğulur və o uşaqları
uşaqları necə deyim, cəmiyyətə buraxmaq istəmirlər, evdə qapalı saxlayırlar, deyirlər bu uşaqdan heç nə, amma yox. Valla inandırım sizə ki, həmişə belə uşaqlar çox istedadlı olurlar. Mən istədim ki, belə eşitdim ki, belə bir idman əlillər üçün paralimpiya idman növləri var. Və mən soraqlaşdım və baxdım, gördüm ki, birinci atıcılığa getmişəm, atıcılıq idman növü üzrə. Orada hardasa 1-2-3 il, amma Respublikada ikinci yerə çıxdım. Orada gördüm, belə də alınmır və sonra eşitdim ki, taekwondo idman növü var, para taekwondo. Və məni həmən idman növünə apardılar və mən orada çalışdım hardasa 3 ay. 3 ay çalışdıqdan sonra 2010-cu il Sankt-Peterburqda dünya çempionatı keçirilirdi. Və mən ora getdim və ilk dəfə mən qələbə çaldım, yəni dünya üçüncüsü oldum. Dünya üçüncüsü oldum, bununla da mənim həyatım elə bir ki, tamamilə dəyişdi. Mən oraya artıq maaşa düşdüm, maaş aldım, mükafatlandırıldım. Və beləliklə mən daha da fəallaşdım və öz üzərimdə çalışmağa başladım. Və 2011-ci ildə Moskvada Avropa çempionatı keçirildi, orada Avropa çempionu oldum. Onun dalınca daha da mən, bilirsiniz, həm təcrübə artır, idman növü keçirildi, birincisi ola bilir ki, az müddət olmuşdu. İllər ötdüyücə mənim də təcrübəm artırdı. Və mən 2012-ci ildə artıq dünya çempionu oldum. O da keçirilirdi Aruba şəhərində. Santa Cruz Aruba şəhərində və dünya çempionu oldum. Ondan sonra belə-belə uğurlarım artdı. Sonra nəticələrim təzədən ola bilər. Həmişə çempion olmaq olmur. 2013-cü ilin yenə avqust ayında idi, 2013-də Avropa çempionatı keçirilirdi. Mən orada 3-cü yerə çıxdım. Mən yenə də məyus olmuram. Bu ola bilər ki, mən bilirsiniz, bütün ailənin bütün işləri mənim üzərimdədir. Tək idman deyil. Mən buna baxmayaraq həm ev işlərini, həm çöl işlərini demək olar ki, bütün ağırlıqlar mənim üzərimdədir. Yəni hərdən siz özümə də çox maraqlı gəlir, çox möcüzəlidir. Mən bu işləri necə çatdıra bilirəm? Ona görə də həmişə ilahimə, Allahıma şükür eləyirəm ki, yəni heç belə bir qadın, nə bilim, yüzdə bir, mində bir qadın olar ki, belə bir işlərin öhdəsindən gələ. Mənim əl işlərim də var, gördünüz kimi orada, yəni bu indi idmanla bağlıdır, yəni o idmandan qabaq olur. Mən deyirəm, yəni ki, mən heç vaxt oturmamışam, pasiv olmamışam, istəmişəm ki, həmişə harada nə var, maraqlı bir şeylər var, düzətməyə çalışım, nə isə dünya görüşümü artırım. Mən sərgilərdə də olmuşam, sərgilərdə Respublika üzrə ikinci yerə çıxmışam. Uşaq vaxtı çox peşmançılıq çəkmişəm ki, niyə belə doğuldum, sağlam olsaydım belə olardım, elə olardım. Amma indi tamamilə yox. Mən yenə də Allahıma şükür edirəm, razıyam ki, Allahımdan mən belə doğulmuşam. Yəni, iki əli olandan nəyə məhz idi? Bilsiz, heç bir şeydə çətinliyim yoxdur. Sevindirici haldır ki, bugün Sumqayıt şəhərində əlilliyi olan bu həssas qrup üçün əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən Reabilitasiya Mərkəzi fəaliyyət göstərir. Burada müxtəlif sahələrdə çalışan mütəxəssislər əllərin həyatdan təcrid olunmaması üçün bir çox tədbirlər görür, dərslər keçirilir. Həmin mərkəzdə olan zaman ora əlilliyi olan uşaq axınını görmək bizi çox sevindirdi. Ən azı artıq hər kəs anlayır ki, əslində onlar da bizlərdən biridir. Onlar da bizlərdən biridirlər və onlar bir çox fiziki qüsuru olmayan insanlardan daha savadlı, daha istedadlıdırlar. Onları diqqətdən kənarda saxlamayaq, onlara qayğı göstərək. Xoş nidalarınızı eşidək.